rayonu 55 nömrəli tam orta məktəbin 3A sinifinin hazırladığı Sıtan və Dəvə təmsilinə qulaq asaq. Keçmiş zamanlarda bir dəvə və Sıtan dost idilər. Sıtan özündən razı və lovğanın biri idi. Dəvə isə müdrik və ağıllı idi. Bir gün Sıtan sıxılıb dəvəyə dedi. Buralarda yaşamaq məni bezdirdi. Ay dəvə, gəl gedək özümüzə təzə bir ev seçək. Mən hər tərəfi 5 barmağım kimi tanıyıram. Sənə bələdçilik edə bilərəm. Gəl dalınca, ay dəvə. Baş üstəsindən Sıçan xanım. Dəvə Sıçanın sözü ilə razılaşdı. Az getdilər, üz getdilər, dərə təpə düz getdilər. Axırda gəlib bir çayın kənarına çatdılar. Sıçan qorxusundan ağ-ağ ağarıb dəvəyə dedi. Bu çay çox böyükdür. Yox, yox, mən burdan keçə bilməyəcəyəm. Niyə ki, bu ki çox kiçik bir çaydır, ha? Siz dəvələrə bu çay çox balaca görünür, amma biz sıçanlar üçün nəhəng bir dərya kimi görünür. Ax, sən mənə söz vermişsən ki, mənə bələdçiyə gedəcəksən. Ona görə də birinci sən keçməlisən. Yox, yox, dəvə qardaş, mən burdan keçə bilməyəcəyəm. Ən yaxşısı birinci sən keç. Ax, sən mənə söz verdin ki, mənə bələdçiyə gedəcəksən.